Salam hörmətli futbol həvəskarları. FX gündəyi futbol xəbərlərinin növbəti buraxılışı efirdədir. Günün anonsu ilə tanış olaq. Bugün AFFA'nın İcraiyyə Komitəsinin video konferans formatında keçiriləcək iclasında Milli Komandanın 5 məşqçisi vəzifəsinin namizədləri müzakirəsi olacaq. Real Castillo'nun 16 yaşlı oyuncusu ilə müqavilə imzaladı. Arda Turan doğma klubuna qayıdır. Bu və digər xəbərlərlə daha ətraflı tanış olmaq üçün yaxın 7 dəqiqəni bizimlə keçirin. Bugün AFFA'nın İcraiyyə Komitəsinin video konferans formatında iclası keçiriləcək. Reportun məlumatına görə saat 15:00-da başlayacaq iclasın gündəliyinə aşağıdakı məsələlər daxil olunub. Azərbaycan Milli Komandasının baş məşqçi vəzifəsinə namizədlərin müzakirəsi və digər məsələlər. Hazırda əsas namizədlər İtaliyalı Gianni De Biasi, İrlandiyalı Roy Keane və Azərbaycanlı mütəxəssis Arif Əsədovdur. Qeyd edək ki, Roy Keane 1993-2005-ci illərdə İngiltərə Manchester United'ində çıxış edib. O 1997-ci ildə Eric Cantona'nın gedişindən sonra Qırmızı Şeytanların kapitanı olub. Keçmiş yarım dəfəsi bu müddət ərzində 7 dəfə İngiltərə çempion olub, 4 dəfə isə ölkə kubokunu qazanıb. 1998-99 mövsümündə Çempion Liqasının qalibi olmuş keçmiş oyuncu 1991-2005-ci illərdə İrlandiya yığmasının formasını geyinib. Baş məşqçi kimi Roy Keane son olaraq 2019-cu ildə İngiltərənin Nottingham Forest klubunda köməkçi məşqçi vəzifəsini yerinə yetirib. Onun son iş yeri 2009-2011-ci illərdə Ipswich Town klubunda olub. Keane 2006-2007 mövsümündə Sunderland komandası ilə Championship'in qalibi olub. İrlandiyalı mütəxəssis 2007-ci ilin fevral və mayında 2 dəfə bu liqada ayın məşqçi seçilib. O, həm də İrlandiya yığmasının 2013-18-ci ilədə köməkçi məşqçi kimi çalışıb. Gianni De Biasi futbolçu kimi elə də ciddi uğurları olmayan Gianni De Biasi əsas nailiyyəti məşqçilik karyerası ilə bağlıdır. İtaliyada Spal, Modena, Brescia, Torino və Udinese kimi komandalar rəhbəri 70-64 yaşı mütəxəssis ilk iki kollektivlə C seriyasının qalibi olub. O, ən böyük uğurunu isə millidə çalışarkən qazanıb. 2011-17-ci illərdə Albaniya yığmasına başlıq etmiş Gianni De Biasi bu komandanın tarixində ilk dəfə 2016-cı il Avropa Çempionatı final mərhələsindən çıxarıb. Onun sonuncu iş yeri isə İspaniya Alavesi olub. Təcrübəli mütəxəssis 2017-ci ildən işsizdir. AFFA'nın siyasında 3-cü ehtiyat namizəd də var. Bu ötən il millidə Xorvatiyanın baş məşqçisi Nikola Jurčević'in köməkçisi olmuş Arif Əsədovdur. Keane və Biasi'nin təyinatı baş tutmasa yığma Arif Əsədova həvalə oluna bilər. Avrokubokların 2020-21 mövsümündə Azərbaycanı təmsil edəcək klubların hazırlıq planları bəlli olub. Milli Az A-Pasport Azərbaycanından xəbər verir ki, koronavirus pandemiyası üzündən ölkədən kənara çıxa bilməyən klublar təlim-məşq toplanışını bölgələrdə gerçəkləşdirəcək. Bu, Gənclər və İdman Nazirliyi sərt karantin rejiminin tətbiq edilmədiyi bölgələrdəki Olimpiya İdman komplekslərində məşq üçün şərait yaratması sayəsində mümkün olacaq. Artıq Avrokuboklarda ölkəmizi təmsil edəcək 4 klubun hər biri bölgələrlə bağlı seçimini də edib. Çempionlar Liqasında oynayacaq Qarabağ, həmçinin Avropa Liqasında mübarizə aparacaq Neftçi Sumqayıt Qəbələdə hazırlıq keçməyə qərar verib. 3 komandanın bir məkanda olması, onların həm də öz aralarında, həm də doğma məkanda olan Qəbələ ilə yoxlama oyunların keçirilməsi imkanı yaradacaq. Keçli isə fərqli seçim edib, Qəbələyə yollamaq barədə də düşünən paytaxt təmsilçisi sonda Şamaxı Olimpiya İdman kompleksinə üstünlüyü verib. Lakin Bakılıların da yoxlama oyunu problemi yaranmamalıdır. Onlar o qədər də uzaq məsafədə olmayan Qəbələdə hazırlıq keçən klublarla qüvvəsini sınaya biləcək. Neftçi Peşəkar Futbol Klubu futbolçu Rəhman Hacıyev ilə müqavilənin müddətini uzadıb. Oxu aç xəbər verir ki, 26 yaşayan dəfəsi ilə gələn mövsümün sonunda bitməli olan anlaşma daha bir illiyə artırılıb. Rəhman Hacıyev gələn mövsümün sonuna dək Avropa Liqasında ölkəmizi təmsil edəcək keçdəyə icarəyə verilib. Qeyd edək ki, Hacıyev Neftçidə keçirdiyi 6 mövsüm ərzində 166 oyunda meydana çıxıb 16 qola imza atıb. Tarixdə ilk dəfə Beni Carlo'nun oyuncusu Madrid'in köynəyini geyinəcək. AS nəşrinin məlumatına görə gələn mövsümdən etibarən Castillo'nun futbolcusu İspaniya futbolunun əsas incilərindən biri olan 16 yaşlı hücumçu Pau Ferrer Kral klubunun sistemində oynayacaq. Ferrer'in çıxışı İspaniyanı bir çox klublarında maraq oyadıb, amma Madrid'in təklifi ən cazibədar olub. Gənc hücumçu Castillo və komanda yoldaşları ilə sosial şəbəkə vasitəsilə rəsmi şəkildə vidalaşıb. Bugün Castillo'nun oyuncusu kimi kariyeram başa çatdı. Bu klub məni bir oyuncu və şəxsiyyət kimi yetişdirdi. İndi həyatımda yeni bir mərhələ başlayır. Təşəkkür edirəm Castillo.
İngiltere'nin Tottenham klubunun baş məşqçisi Jose Mourinho Premier Liga'da 200. qələbəsini kazanıb. Interazın məlumatına görə bu Everton'la qarşılaşmaya təsadüf edib. 1-0 hesablı qələbə Portuqaliyalı mütəxəssisin İngiltere çempionatındakı yubiley qalibiyyəti olub. O Premier Liga'da buna nail olan 5-ci mütəxəssisdir. Mourinho yalnız Alex Ferguson, Arsene Wenger, Harry Redknapp və David Moyes'dan geri qalır. Qeyd edək ki, Portuqaliyalı 200 qələbəni 3 komandanın baş məşqçisi kimi qazanıb. Mütəxəssis Tottenham'a qədər Chelsea və Manchester United'də çalışıb. Madrid'in Real Futbol Klubu PSG'nin hücumçusu Kylian Mbappé'ni pulsuz əldə etmək istəyir. Bu barədə El Chiringuito TV məlumat yayıb. Fransalı ulduzun İspan klubuna azad agent statusunda keçməsi gözlənilir. 2022-ci ilin yayında Real'a transfer olunacağı halda futbolçuya imza üçün 100 milyon avro bonus veriləcək. Xatırladaq ki, cari mövsümdə Mbappé 33 qarşılaşmada 30 gol vurub. Galatasaray Futbol Klubu keçmiş futbolçu Arda Turan'la mövsümün sonunda müqavilə imzalayacaq. Bu barədə Hürriyet nəşri yazır. Sözügedən qərar Arda Turan, Galatasarayın prezidenti Mustafa Cengiz və baş məhzi Fatih Terim'in görüşü zamanı qəbul edilir. Doğma klubundan ayrılmaq istəməyən Türkiyəli ulduz futbolçu karierasını başa vurduqdan sonra Fatih Terim'in köməkçisi kimi Galatasarayda qalmaq istəyir. Arda Turan'ın həmçin gələcəkdə komandanın transfer məsələlərini idarə edə biləcəyi də qeyd olunur. Xatırladaq ki, futbolçu Galatasaraydan Atletico komandasına, Madrid təmsilçilərindən isə Barcelona'ya transfer olmuşdu. Realın oyuncuları və məşqçilər heyəti La Liga'da və Çempionlar Ligasında qalib gələcəyi təqdirdə heç bir bonus almayacaqlar. Marka xəbər verir ki, onlar koronavirusun yayılmasından sonra maaşların 10% azaldılması, eləcə turnirlərdə qalib gəlmək üçün istənilən bonusların ləğvi barədə razılığa gəliblər. Kapitan Sergio Ramos başda olmaqla Realın bütün oyuncuları böhranla əlaqəli maliyyə çətinliklərini bildikləri üçün klubun təklifini qəbul ediblər. La Liga'da Madrid klubu 33 turdan sonra liderdir və ikinci yerdə olan Barcelona'dan 4 xal irəlidədir. Çempion Ligasında Real 4-1 finalda Manchester City ilə cavab oyunu keçirəcək. Bugünlük bu qədər, xoş istirahatlar. Allah'ım anda.